Hamısınızda kanalıma hoş geldiniz, mən Əsəsli. Bu günləri sizlərlə yepyeni möhtəşəm bir video ilə bərbər yerə qarşınızda dostlar. Bu günləri öz dünyam var idi. Tek canka başlamışdıq. Tek canka qaldığımız yerinə davam edirik. Dostlar, sizdən bu videoya 150 like istəyirəm. Keçən videoya 200 like istəmişdim, gəlmədi. Amma 200 like'a yaxın gəldi. Mədi üçün sizdən bu videoya 150 like gözləyirəm. Çox uzatmadan keçək videomuza. Bəli dostlar, qaldığımız yerdən davam edirik. Gördüyünüz kimi keçən bölümdə demişdim, belə yer hazırlamışdıq. Bu gün Nether'a gedəcəyik. Nether'da Blaze'lərlə savaşacaq və Blaze çubuğu toplayıb gedib endport etməyə çalışacaq, bitirməyə çalışacaq. Ondan çox uzatmadan elə gedək ilk Nether'a. Bəli dostlar, gəldik Nether'a. Nether belə bir yerdir. Kasə bilər çünki bilmirəm niyə. Hayır. Bəli dostlar, burdadır Nether'lar, Blaze'lərin yeri. Mən qazdım 6. Burdadır. Bura düşən kimi vururlar, baxın. Bunu gərək belə tutaq ki vurun. Bu bilgisayar hamısını biz öldürməli. Birini öldürdü, çıxdı yox. Dəqiqə başı da spawn olurlar, deyə vursun. Vur vur. Vur vur. Biri bir dənə çıxdı hələ ki. Bizə təxminən deyəsə 9 dənə lazım idi. İkincisi də çıxdı. Baxaq, bundan çıxdı. Bundan da çıxdı. Üçüncü oldu. Hayır. Ebio öldü, təzədən gedək. Bir dəqiqə, üstümdə nə qədər var? 3 dənə hələ ki var. 3 dənə yaxşıdır. Mənə 9 dənə lazımdır. Ona görə biraz daha Blaze öldürəcəm, sonra gedəcəm. Vurum ilk səni. Bunlara tullanıb vurmaq lazımdır ki, yoxsa belə canları boşu-boşuna az gedir. Ha, ölürəm. Vur bir dənə tez. Bəli dostlar, bitdi. 10 dənə topladım. İndi gedək bunları. Oyun biraz kasır. Kastığı üçün mən bunları biraz öldürürüm. Biz bu yəni tek çanqı qutarandan sonra yəqin ki gələn bölümcə qutaracağıq. Qutardıqdan sonra başqa mini seriyaya keçəcəyik ya da ki hardcore oynamağı düşünürəm. Bilmirəm, siz yorumlarda yazarsınız. Hardcore oynayaq yoxsa başqa mini seriyaya keçək? Ya da ki normal survival'da oynaya bilərik. Mənim üçün fərqi yoxdur, hansını desəz onu da oynayaram. Neyse, bunları vursam hamısı cumacaq üstüm, ona görə vurmuram. Bizim burada eyni gözlərimiz vardı, bax 12 dənə. Bunları deyəm, belə çevirirdi. 20 dənə oldu. Bunu qoyaq, bunu da belə qoyurduq da. 12 dənə 12 dənə, hə bəli gözümüz oldu. İndi gedək portalı açaq. Portal buradaydı da. Mən biləm buradaydı. Bəli, buradaydı portal. Portalımıza gəldik və açırıq. So, portalımız açıldı. Bu bölüm getməyəcək, gələn bölüm gedəcək. Çünki bu bölüm final eləməyi düşünmürəm.
Gələn bölüm ancaq Ender Dragon'u kəsəcəyik. Sonra da bölümümüz bitəcək. Qısa oldu elə bil. Nəysə dostlar, videomuz bu qədər. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik. Sağ olun.